Ada Universitetinde məktəbə qədər təhsildə beynəlxalq liderlik forumu keçirilib. 2011-ci ildə təsis edilən forum məktəbə qədərki dövrdə az yaşların formalaşmasında liderlik vasitəsilə onların xüsusiyyətlərini öyrənmək, inkişaf etdirmək, perspektivlərini genişləndirmək bu sahədə mütəxəssislərin hazırlanması məqsədi daşıyır. Bildirilib ki, 2026-cı ilədək ölkədə məktəbə qədər təhsil müəssisəsində çalışan 17 min tərbiyəçinin hazırlanması nəzərdə tutulur. Forumda dünyanın əksər ölkələrindən yerli və xarici mütəxəssis təhsil işçisi məktəbə qədər təhsillə bağlı təcrübələrini bölüşərək təkliflərini səsləndirib. Növbəti məktəbə qədər təhsildə beynəlxalq liderlik forumunun 2024-cü ildə Finlandiyada keçirilməsi planlaşdırılır. The forum is achieving its objectives of bringing people. Forum dünyanın müxtəlif yerlərindən olan insanları, akademikləri, məktəbə qədər təhsilə marağı olan insanları bir araya gətirmək məqsədi daşıyır. Liderlik təhsilin bir parçasıdır. Mübadilə nəticəsində məktəbə qədər təhsildə olan nöqsanları aradan qaldırmağa və bu sahəni daha da inkişaf etdirməyə çalışırıq. Come early in morning and there is meals and this kind of things. Uşaqlar səhər tezdən gəlir. Amma onları dərslərə çox yükləmirik. Çünki təhsildə daha çox əyləncəli üsullara üstünlük verilir. Az yaşlıların dünya görüşünün artırılması üçün bu üsulun daha çox kömək olacağını düşünürük.